Yok, hoş gördük. Hoş gördük canım, hoş gördük. Necəsən? Şükür, yaxşı. Yaxşı olasan. Ad gün necə geçti? Ad günüm mənə görə süper. Hədiyələr aldın mı? Çox. Günün üçün ən, belə deyəldim, özəl hədiyə nə oldu? Əslində, mənim üçün hədiyələrin hər biri özəldir. Doğrudan da, yəni, mənim üçün hədiyənin balacası böyüyü olmaz. Ona görə, yəni ki, bütün hədiyələrin özəldir. Xüsusilə fərqləndirmək istəmirsən kimi sən hədiyəsin? Yox, xüsusilə fərqləndirmək istəmirsən deyəndə ki, ad günüm, həminki gün, yoxsa elə ad günüm olan vaxtdır. Zətən ad günüm olduğu vaxtdır, yəni həminki gün yoxdur, tam saat 12-ni vuranda dostlarla bir yerdəydim. Birisi artıq canlı mahnılar məşq edirəm, Victoria qrupu ilə, onun da rəhbəri Vüsaldır, bizim gözəl klarnet ifacımız. Yəni o dəstəsilə bərabər 12-də elə bir ki, məşq vaxtıdır biz. Ara verib çay içirdi, elə də tortdan sürpriz oldu, mənim üçün doğrudan xoş bir sürpriz oldu. Yəni, bütün hədiyələr mənim üçün doğrudan önəmlidir. Yəni, hədiyə deyəndə ki, insanı saymağı da, yəni, yenə deyirəm, mənim üçün böyüyü, balacası olun hədiyə. Xüsusi Natavan Həbibinin hədiyəsi oldu ki, çox böyük, gözəl bir, yəni, güllərinin hamısı gözəl idi, amma özəl, yəni, gələ bilməmişdi. Çünki onun da anasının eyni vaxtda ad günü olduğuna görə təbrik edirəm olmasını, əllərindən ötürəm. Yəni, ona görə o gələ bilməmişdi təbii ki. Amma gül çələngini göndərmişdi və ən maraqlısı odur ki, bütün maqazin proqramları hər kəsi düşünürdü ki, yəni bu məsələ hansısa bir, nə bilim, pərəstişkardan mı gəlib, ya nə bilim, kimsə bunu göndərib də və mən də doğrudan da məhz artıq sonda baxanda gördüm ki, Natavan Həbibi yazılıb. Və hamıya zəng elədim ki, uşaqlar sizin düşündüyünüz kimi deyil, başqa cürə düşünmüyün. Günə bax, mən şəhərə baxdım, bir çox var yazmışdı ki, niyə məhsinə hərəm bir ayında? Bilirsiniz necədir? Çox əslində, çox gözəl sual verirsən bunu. Əslində, mənim doğum günüm sentyabrın 25-indədir. Və sentyabrın 25-də də məhz, belə deyək də, 7-si çıxmamışdı, deyənə çıxmamışdı. Ona görə həmin ərəfədə eləmədik. Eləmədik. Ondan sonra da, yəni ki, mənə gəlir ki, biz necədir, mən ən azından elələr var ki, konsertlər verir. O da, nə fərq var, o da elə, bizdə də eləyir də, yəni konsertdə oynayır da, oxuyur da, konsertdə də gelirlər. Onlar heç də qınanmır. Amma mən 7-sini gözləyib baxmayan ki, mənim ad günüm sentyabrın 25-idir, amma mən 30-u eləyirəm. Nəyə görə 7-sini gözlədim ki, 7-si çıxsın. Yəni, bu bir ikincisə ki, insanın əməli salih olsun da, yəni onu o yazırlar, hamı mənim üçün dindar olub, dəhşət. Onlar televizora baxmır, musiqi dinləmir, yoxsa elə hamı qara əba geyinib əbadə gəzir ona qalsa. Onu qalsa matəm hesab olunmur, onu da qoy, hamı qara geyinsin də, 40-ı çıxana qədər qara geyinsin. Məncə, belə şeylər yeri yoxdur düşünmək. Elementar bir insan rəhmətə gedir də, ölüm haqqda hamı üçün ölən gün olur 3-7 və yaxud da artıq da bəzilərində cüm axşamı 40, o bir dəfə olur da, hər il 3 gün, hər il 1 həftə, yəni bilsiniz necə, yenə deyirəm, bunun... Yəni, bu heç kimə müdaxilə edib, bunu nəyəsə deyə bilməz, başa düşürsünüz necə? Əlhəmdülillah, mən müsəlmanam, xristiyan deyiləm. Bir, ikinci də ki, bu mənim şəxsi işimdə, yəni, günah da olarsa da, nəsə də olarsa, yəni, Allahım bilər, mən bilərəm, o heç kimə adiyyat yoxdur. O şəhri yazanlar və özləri qap-qarayba yenib gedir. Yoxsa elə bütün günü ancaq dinin musiqilərə qulaq asırlar, heç mi televizora baxmırlar, heç mi konsertə getmirlər? Yəni, biraz bilə hamı ağıllı-ağıllı danışır da, valla. Yəni, mənim din haqqında olan məlumatını heç bəlkə 4-də bir hissəsi nəyi, yəni bəlkə də 8-də bir hissəsini bilmirlər. Günə bax, mən diqqət edirəm. Hal-hazırda da üzr istəyirəm, xəstəyəm. Yəni, sən mənim üçün o qədər dəyərlisən ki, baxmayaraq ki, mənim hərarətim falan, yəni ki, mən sənin yanındayım, çünki mən sənə söz vermişəm, sən mənim üçün çox dəyərli bir insansın. Tamam, qarşılıqda. Günə bax, mən diqqət edirəm ki, sosial şəbəkədə sənə yazılan tənqidlərə sən dərhal cavab verirsin. Verəm. Və sonuncu dəfədə biri... Tənqidləri yox, təqqirlərə. Təqqirlərə hətta. Və sonuncu dəfə biri səni ölümlə hədəməmişdi və sonu nə olur?
Sonra yaxşı oldu elə bugün məhz 29-cu bölmədəydim, mənim polis bölməsindəydim. Məsələn, oradan gəlirəm hal-hazırda, ona görə biraz yubandım. Yəni ki, qanun qarşısında cavab verəcək təbii ki. Yəni, mən hər kəsə söz vermişdim bunu. Mən hər kəsə söz vermişdim ki, mən o insan haqqında güclü tədbir aparacağım. Və o da hal-hazırda 29-cu bölmədədir, polis bölməsindədir. Yəni, bunu kim istəsə də araşdıra bilər. Bundan sonra şəxsiyyətindən, nə bilim, kimliyindən, asılı olmayaraq. Yəni, mən elə bir insanam ki, ümumiyyətlə, mən tənqidlərə açıq olan insanam da. Amma kimsə mənə təhqir eləyəndə şərəf və layiqətmə toxunursa, mən o insanı əzib keçərəm. Yəni, sən kimsənin, sənin nə haqqın var, sən kimsə şərəfinə və layiqətmə toxunursan? Buna heç kim yəni, haqqı çatmaz. Sən, indi mən müğənniyəm deyənə, sən mənim haqqımda ağız və gələni yazmalısan, mən müğənniyəm. Ba, belə yaxşı eləyirəm, qısa giyinirəm, ba, belə yaxşı eləyirəm, hansısa bir məkandayam, görüntü çəkirəm, ba, belə yaxşı eləyirəm, ad günü eləyirəm, belə yaxşı eləyirəm, oynayıram. Bunun kimə nə adiyyatı var? Mən kimisə şəxsi həyatına müdaxilə edib nəsə yazıram, əcəb eləyirəm. Ya, əslində, əcəb eləyirəm sözü yaxşı sözdür, mən də sevmirəm də o sözü. Amma ki, o həddə çatdırırlar da, yəni bu mənim özüm bilərəm. Sən tənqid edib öz fikrimi bildirə bilərsən, amma da ki, Allah sənin cəzabı verəcək, Allah elə sənin cəzabı versin, mənim cəzamı niyə verir ki? Bak günə təqdir eləyən şəxs bölməyə gəldi və sənə üzləşdirirdi beləlikdə. Yox, üzləşdirilmədi, sadəcə biz necədir, yəni ki, mən heç o, yəni, biz yox kimi bir adamdır da, mən ondan nə üzləşim, yəni bir insanın əgər heç olmasa bir namusu, qeyrəti, şərəfi varsa, ümumiyyətlə, qadın kim olursa olsun, heç vaxt ona ağır söz deməz, pis söyüşlər yazmaz. Yəni, onu da qınamıram. Yəni, baxanda bilir ki, bunun nə anadan, nə bacıdan, nə ailə üzvlərindən xəbəri olmayan insan eləyir. Yəni, mən düşünürəm ki, əgər bir insan öz anasının, bacısının, öz yoldaşının, nə bilim, evladının qədrini bilirsə, yəni, ona görə o heç kimin namusuna, qeyrətinə nə olursa olsun, nə olursa olsun, ona dil uzatmalı deyil. Çünki hər an öz şəxsi işidir. Lap, ən, necə deyim, məsələ, üzr istəyirəm ifadəmə görə, ən, nə bilim, axırıncı bir insan olsun da, tutaq ki, belə qadın-qadındır. Yəni, ona heç kimin ixtiyarı yoxdur, dil uzatsın. Kimisə ixtiyarıdır, kimisə şərəflə rəqiqətlə toxunsun. Sən kimsən, sən gir özvə baxda. Və ən maraqlısı odur ki, kimdə nə yoxdur, ondan danışır. Yəni, qeyrətin q hərfi yoxdur onlarda, şərəfin heç ş hərfi yoxdur, anlayış yoxdur. Onlar bilmir ki, ümumiyyətlə, namuslu olmaq nə deməkdir, bilmirlər, başa düşürsünüz necə. Yəni, necə namuslu olursan, əməli necə salih olursa olsun, amma kiminsə sən şəxsiyyətinə dil uzadırsansa, sən ən böyük namuslusan, sən ən böyük şərəfsizsən, mən belə düşünürəm. Günəm, bax, ailədən danışmışkən, şovbizdə ailə qurmaq və ailə haqqını söhbət məşhurların səhvəsi gələndə Pişik Günəlin adı birinci sırada olmasa, ikinci, üçüncü sıra var. Günəl Ələkbər aman, hə, düzdür. Niyə? Bir o mövzuda, bir də plastik əməliyyat mövzusunda. Valla bilmirəm, yəni ki, bunu bilən də bilir. Mənə görə heç kim narahat olmaz deyil, valla hər şey yaxşıdır, şükürlər olsun. Yəni Allahım... Yəqin şərtləri diqqət edirsən və bir çoxlar da elələr də var ki, yazır ki, Pişik Günəl ailə dağıdır. Yazır, yazsın da, onun mərifəti qanacaq o qədərdir. Yəni, yəqin onun ailəsini dağıtmışam da, yəni, belə yazır. Siz, bəs onu deyirəm, kim nə bilir, bilmir, eşitdir, yazır. Amma əslində, belə deyil, mən bu dəfələrlə də açıqlama görmüşəm ki, yəni, bu belə deyil. Yəni, günün heç kimsə ailəsini dağıtmışam? Əlbəttə ki, yəni, elementar kimsə güclə münasibət qurub, güclə, yəni illərdir yanında saxlaya bilər. İstirilab sənin ondan evladın olsun. Fərqi yoxdur. Güclə gözəllik olmaz. Başa düşür, yəni, bu biri. İkincisindəki, yəni, mən yenə deyirəm, nə olubsa məndən öncə olub. Amma belə hər şey də yaxşıdır, mən çox razıyam. Mənim evladımın atası çox gözəl atasıdır. O heç çox gözəl atasıdır, yəni, çıvradıraqı. Montaj eləyir də atasıdır. Yəni, mənim də oradan da evladımın atası çox gözəl atadır, doğrudan da çox yaxşı atadır, çox süper atadır. Sözün əsr məsələ, o evladlar arasında heç bir fərq qoymur. Yəni, istəyir onların təhsili ilə bağlı, istəyir onların tərbiyələri ilə bağlı, istəyir onların hər bir şey ilə onları necə lazımdır təmin edir. Və üç uşaq arasında heç vaxt ayrı seçim qoymur. Ona görə buradan bəzi ağzı göyçəkləri demək istəyirəm ki, yəni bəzən biraz da belə
bilmədikləri şeyləri yazdılar. Bu elə deyil. Yəni heç kim nə uşaqlarını atıb, nə başqa bir şey. Yəni ona görə də yəni bilib bilməyib danışmasınlar da yəni ki. Yenə deyirəm, əgər kimsə yenə də təqdir etsə, belə deyək də, kimsə şərəf əlaqətinə, hətta mənim şəxsi həyatıma kimsə müdaxilə eləsə, qanun qarşısında cavab verəcək. Necə ki bugünkü kimi o indi hal-hazırda da yəni yəni çünki də nə qədər olar, bunlar virusdur, bir deyil, iki deyil. Adam istəyir fikirlər, məsələn, bəzən elə şeylər yazırlar ki, uca artıq insan öz hislərini cilovlaya bilmir. Başa düşür, çünki biz də insanlıq, yəni müğənnə olanda nə olar ki? Biz də hamı kimi yemək də yedik, biz də, bizim də hamı kimi problemimiz də var, bizim də hamı kimi, nə bilim, min dənə şeydir. Yəni, düşünməsinlər, bütün müğənnələrdə hamı eynidir, raskoş nə həyat yaşayırlar, gözəl, süper həyat yaşayırlar. Yox, mən deyirəm, sıra bir insan necə yaşayır? Mən də evimdə həm nökərəm, həm xanımam, qabda yuram, evdə yığışdıram, pəncərə də silirəm, evladıma da baxıram, məsəl üçün də, yəni, həm hər, nə bilim, belə deyək də, yəni, qulluğunda da dururam. Yəni bu mənim borcumdur. Yəni o demək deyil, müğənnidir, bunun milyonları var. Bu bunu eləməlidir. Yox, heç kimin heç kimə borcu yoxdur. Bu biri kimsə ki, əgər mən neynirəmsə, o kiməsə də nəsə bəzən məsləhət verirlər də. Flan kəsə bunu elə, flan kəsə bunu elə. Yəni ki, o mənlə Allahın arasında olan bir şeydir. Yəni mən heç bu hesabat vermirəm, neynirəm, neynəmirəm. Təbii ki, imkan daxilində. Keşkə imkan olsa da eləsəm. Amma yəni hamı düşündüyü kimi deyil. İkinci özün söylədiyin kimi ən çox müzakirə olunan pişiklərin əməliyyatı. Günün neçə dəfə əməliyyat keçirir? Əslində, valla yenə də deyirəm də, plastik əməliyyatla bağlı mövzudu olanda hər zaman sırada birinciyəm. Amma əslində, özünü söktürüb təzən yığdıran müğənnələr var. Yəni, onlara da mən pis baxmıram. Gələcəkdə ehtiyac olsa mən də eləyərəm. Yəni, mən ümumiyyətlə, plastik əməliyyata pis baxmıram. Yetər ki, mütəxəssisə müraciət edəsən. Çünki son zamanlar artıq plastik əməliyyat zamanı da Allah uzaq eləsin. Nə qədər masanın üzərində həyatını, belə deyək də, tapşıran insanlar var. Nə qədər rəhmətə gedən insanlar var. Ona görə düşünürəm ki, mütəxəssisə hər zaman müraciət eləmək lazımdır. Və mən də əməliyyat keçirmişəm. Təbii ki, bəziləri var. Əməliyyat edir, and içir, adamın üzünə durur ki, eləməmişim. Amma primitiv də olsa, düz artıq bu sözü sevmirəm. Amma primitiv də olsa, yəni xalqın gözü, tamaşaçının gözü tərəzidir. Onlar hər şeyi bilir də. Mən necə burnumu əməliyyat eləmişəm, necə deyə bilərəm? Aa, yox, öyü burnumdur. Yəni, və dodaq kişitmə əməliyyatı eləmişəm. Dodaq kişitmə əməliyyatına razı qaldın mı? Əslində, iki dəfə əməliyyat olmuşam. Yəni, bu belə bir əməliyyatdır ki, bu mütəxəssislər daha yaxşı bilir də. Yəni, elə bir əməliyyatdır ki, çox çətin əməliyyatdır. Dodaq kiçiltmə əməliyyatı həddindən artıq çətin əməliyyat və birinci, ikinci dəfədən yəni, istədiyin effekti ala bilmirsən. Bu, biraz mümkün deyil. Yəni. Dövbət də əməliyyat verilmək ki, var mı? Ola bilsin, gələcəkdə ehtiyac olsa təbii ki, var, əlbəttə. Söyləndi ki, dodağında daha bir əməliyyat. Ha, ola bilsin ki, üçüncü əməliyyatda ola bilsin. Yəni, bu həkimin qeyri peşəkarlığından getmir. Yəni, mənim həkimim yetərincə peşəkardır. Həkimdir, artıq illərdir tanıyıram onu və həyatımda olan insanları da məhz o plastik əməliyyat edib. Yəni, amma sadəcə olaraq bu belə bir prosesdir də, yəni ki, tam yəni getmir də, bir neçə dəfə tələb olunur əməliyyat. İndi məndə çox olduğuna görə təbii ki. Şov biznesdə plastik əməliyyat edən kişi müğənnilərə, bir çox müğənnilər tənqidlə yanaşır, bəziləri də deyək, müdafiə edir. Gülənin fikir nə yerdədir? Plastik əməliyyat edən kişi müğənnilərdir. Gülənin fikirincə kişi plastik əməliyyat edər? Ümumiyyətlə danışırıq, yoxsa necə? Şov biznesdə danışırıq. Ha, şov biznesdə. Mən düşünürəm ki, əgər bir insan səhnədədirsə, yəni o, onun borcudur ki, o istəyir qadın, istəyir kişi. Onun borcudur ki, o normal görsənsin. Kişi desə yaraşıqlı görsənməlidir. Qəşəng yox ha, yaraşıqlı. Onlar ayrı-ayrı şeylərdir. Amma bizdə düzdür, bəzi kişi müğənnilərimiz, bəziləri çalışırlar, qəşəng görsənsinlər. Yəni, o elə şey qəbul eləmirəm. Yaraşıqlı, yəni kişi yaraşıqlı olmağa çalışar, yəni qəşəng olmağa yox, qəşəng xanım olar. Kişi yaraşıqlı olmalıdır. Yəni, əgər dozunu qaçırmırsa, yəni normaldır. Çünki səhnədədirsə, təbii ki, ona hamı baxır.
yani o yani ki normal olmalıdır. Eğer ihtiyaç varsa, yani deyirəm yaraşıqlı görsənməlidir, qəşəng görsənməyə çalışmalıdır. Onlar ayrı-ayrı. Bəs hansı əmrəti keçirə bilər və hansını etdirə bilməz? Məsələn, mən şəxsən fərqi yoxdur da, müğayənə də olsa kişidir də, indi kişi desə deyənə, kişi müğayənəsidir deyənə, indi diqqət çəkmək üçün mü deyim, nə bilim, qəşəng görsənmək üçün mü deyim, indi çox üzr istəyirəm, indi nə bilim, sırqa taxıb səhnəyə çıxası deyil ki, və yaxud qəşəng görsənim deyənə xanım çalışar da, dodaq boyası çəkib çıxmaz ki, mən müğayənəyəm, mənə hər şey olar. Yox, biz insanıq, biz insanıq, bizim də ailəmiz var, bizim də, necə deyim, bizdən tələb olunan şeylər var ailədə, bizdə də olar olmazlar var. Yəni ki, ona görə mən şəxsən yaxşı baxmıram, yox. Və kişi dedə nə olsun, nə müğənnidir. Yəni mən, məsəl üçün, əgər nəyə normal baxa bilərəm, burnunda problem varsa, məsəl üçün, belə tutaq ki, burnu varsa, onu gedir düzətdirsə, mən ona normal baxaram. Və yaxud, nə bilim, ehtiyacı da saçı yoxdursa, tökülübsə, misal üçün, onu əftirirsəm, mən ona normal baxaram. Amma, nə bilim, üzü botoks eləməkdir, dartdırmaqdır, mən elə şeyə normal baxmıram. Yəni, kişi də elə, kişidir də, necə yəni? Kimiyəm, bundan biraz fərqlənsə, bəsdir də yəni. İstirmiyoğanı, istirmiyoğanı. Hesab eləmirsən ki, bu açıqlaman şovizlikdə söz söhbəti səbəb olar. Çünki Günel Əkbərovanın hər zaman söz söhbəti... Valla, siz məndən soruşdunuz fikrimi, mən də fikrimi deyirəm. Mən qəbul edə bilmərəm də. Necə kişi xeylağız, indi müğənnidirsə gedib üzünü dartdırası deyil ki, müğənnidirsə gedib dodağına gel eləyən deyil ki, amma fəsat ki, bu kişi dedik, özünüz axı deyirsiniz, kişi müğənnisi, qadın müğənnisi. Qadın bunu eləyə bilər, amma kişinin eləmək, nə biləm, yenə deyirəm, məsələn, burun əməliyyatıdır, eləyə bilər, saç əkdirməkdir, mən buna normal baxıram, nə biləm, amma daha geçsin, botoks eləsin. Yəni, bu mənim yenə deyirəm, bu mənim şəxsi fikrimdir və mən burdan heç kimə ünvanını nəsə demirəm və heç kimə də, necə deyim, heç kimin də bostanına daş atmaq fikrim yoxdur. Yəni, hər həyənin öz fikridir də, indi onu elə xoşdur. Amma mən bir müğənniliyi qoyaq kənara, bir tamaşa çəkim, mən xoş deyil. Mən necə xoş ola bilək, təsəmin, mən qoğulumda kimsə, kişi, heç müğənnidir, fərqi yoxdur, yenə deyirəm də. Yəni, müğənnidir, adi insandır, nə fərqi var, söhbət kişidən gedir. Düşünün, mənim qoğumlarımın arasında, hə, elə bir kişi var ki, İraqda, nə biləm, məsələn üçün üzündə gel və yaxud da əməliyyat edir, botox, silikon, yaxud da, mən elə şey qəbul edə bilmərəm, indi bəlkə də mənə kimsə deyəcək, hə, buna bax, geridə qalb, yəni, sən, nə biləm, elə şeylər var ki, mənim üçün o normal deyil, yəni, normal baxmıram. Yəni, mən elə şey qəbul edə bilmərəm, yəni ki, misal üçün, indi boyadır haradasa, indi haradasa, yenə də, amma üzvü gel elə, botoks elə, dodağı nə bilim, nəsə vurdur, ayıbdır da, yəni. Elələrinə mən belə pis çıxmasın da, yəni belə kişi kimi, o nədənsə getmirəm ümumiyyətlə söhbət, o bəzi bir dənə primitiv söhbət var, kimin nəsə şübhəsi var falan, onlar hamısı primitiv şey deyil, qurban olum. O qədər elələri var ki, Allaha şükür, 3 dənə, 5 dənə uşaqları da var, söhbət ondan getmir. Kişi kimi olmalıdır və kişi kimi görünməlidir, fərqi yoxdur, müğənnisən yoxsa belə, yenə deyirəm, çərçivə içində ehtiyac olan şeylər, misal üçün təkrar edirəm. Saç əkdirməkdir, burundur, məsələn üçün, amma get, sən dodağı şişir, nə bilim, üzvə botoks elə, nə bilim, üzvü get, dartdır, sonra necə deyə bilərsən, mən kişi müğənnisiyəm, biraz, yəni. Hazır ki, dövrdə Aygün Kəzmovanı, yoxsa Röyanın biləyəcisi çoxdur? Mən düşünürəm ki, insanlar, hansı mahnını ki sevir, onu olsa fərq etmir də, bunu Aygün oxuyur, bunu Röyə oxuyur və yaxud digərləri oxuyur, fərq etmir. Sevilən mahnıdırsa onu dinləyir və yaxud qeyri bir insan, elə birisi ola bilər ki, heç tanınmış insan deyil, amma bir dənə mahnından tartdadır, hamı onu qulasa bilər, məsələn ki. Amma düşünürəm ki, son zamanlar, yəni onlardan da çox dinlənilən insanlar var. At çəkə bilərsən mi? Çəkərəm, niyə çəkmirəm ki? Məsələn üçün, yəni bu mənim fikrim deyil də, yəni biz də baxırıq hər halda. İndi televizora baxa bilməsək də hər halda, internetdən, sosial şəbəkələrdən izləyirik də. Bugünkü gündə Damlanın, ondan sonra Pərvizin, yəni mahnıları daha çox dinlənilir son zamanlar, yəni. Bu da normaldır da, bu insanlar heç kim, mən deyə bilərəm kimsə mənim güclə mahnımı dinləsin və yaxud mən deyə bilərəm ki, mən konsert edirəm, kimsə güclə gəlsin və yaxud mən deyə bilərəm ki,
toy məclisinə məni çağırır. Amma fakt bu insanlarda, yəni bu belədir. Ki handa belə özündən deyən müğənnə olsun konsert eləsin. Özümüz də bilirik. Zalya bomboş qalır ya da bütün tanış pirişir. Hamını bıraxırlar içəri. Amma faktı ki, həmin xanımın elədiyi konsert anışlar bulur. Deyəm, biz görüntülərlə görürdük, bu necə hamı edə bilər ki, gəl qucaqlı öp məni və yaxud necə desin ki, toylara çağır məni. Yəni ki, insanlar bunu sevir. Yəni, insanlar da bunu sevirsə, yəni necə deyim, o nə günahı var ki, o bəzən çıxırlar, sağ üçün də tənqid edirlər. O şeylərə də mən normal baxmıram. Bacar sən də elə də, yəni əgər səni bu qədər sevən yoxdursa, əgər sənə bu qədər tələbat yoxdursa. Yəni, hesab edir ki, hazırki dövrdə Damlanın sevənləri, Aygün və Röyan sevənləri çoxdur. Yox, mən sevənlərindən demirəm, mahnılarını dinləyənlərdən deyirəm. Yəni ki, o nöqtəyi nəzərdən müqayisə eləmək olmaz. Röya Röyadır, Aygün də Aygünün neçə illərdir sənətdədir. Yəni, amma sevilmək başqadır, canım, musiqi dinləmək başqadır. Biz hal-hazırda dinlənilən musiqidən danışırıq. Ki, doğrudan da elədir də, yəni, indi hamımız gedirik də, maşında falan, görürsən də ən çox nəyə dinlənirlər. Məsəl ki, mən son vaxtlar yalnız bu adlarını sadaladığım ifaçıların mahnılarını işitirəm. Efirdə də elə onlardır da bütün günü, maşallah, yəni, deyə. Yəni, ona görə də sevilmək başqa bir şeydir, yəni, zaten onlar neçə illərdir. Səhnədədilər, onlar o qədər yeri qəbi əziyyət, hamı elə bilir ki, elə hər şey halva da asandı. Hamı həyatında çətinliklərlə gəlir bu yola və hər kəs də etdiyi əziyyətinin bəhrəsində gec də olsa Allah təala onu mükafatlandırır. Yəni bu insanlar istəyir Röya, istəyir Aygün, bunlar artıq sözlərini demiş insanlardırlar. Bilirsiniz necə, o musiqi dinləmək başqadır, o sevilmək o başqadır. Yəni ki, Günəli müğayirətdən başqa bir biznes kurmak fikir var mı yoksa? Ha var. Sevdiğiniz mi? Ne bileyim valla onu artık tam hazır olanda diyebilirim. Yani böyle fantastik şeyler yani, fikirleşirsen ama. Bizi ya olmaz da yani ki o her şey istemeyle değil. Yani geri bir nesil de olmalıdı ki sen yatırım alsan falan filan da. Yani biznes bilirsen çok yatırım talep edeyim. Və təbii ki, birinci, ikinci ayda heç də gözləmirsən, yəni, elə də ola bilər, belə də ola bilər. Bunu al-hazırda düzdür, düşüncələr, arzular çox canım, amma reallıq deyə bir şey var. Yəni, hələ ki, bu, belə bir şey yoxdur, mən çox şey istəyə bilərəm, yəni. Bak, Günün, deyə bilərəm sən ki, hazırda elə bir müğənni var ki, səsi yoxdur, amma gündəmdədir. Səsi yoxdur, gündəmdədir. Nə bilim? Yəni, o insan canlı ifası yoxdur. Onu mən deyə bilmərəm axı. Niyə? Adama deyərlər ki, sən nə vaxt o efirə ansambl ilə çıxıb canlı? Elə şeylər var ki, mən onu deyə bilmərəm. Çünki bir var ki, mən bunu eləyim, dəfələrlə verilişlərə çıxım canlı ansambl ilə falan filan, mən onu deyim. Amma özüm bunu etməyə, mən kiməsə deyə bilmərəm ki, onun səsi yoxdur, o canlı ansambl ilə çıxıb canlı, o mən. Yəni, elə şeylər var ki, mən onu deyə bilmərəm də, yəni, daha doğrusu mənə həddimə düşməz. Yəni. Eşdim sən ki, amma inşallah artıq məşqlər gəldi, qoy canlı oxuyum, ondan sonra hamını yıxıb sürüyəcəm. Günəl, eşdim sən ki, elə insanlar var ki, desin ki, Günəlin səsi yoxdur. O qədər. Şəriyə, bunun səsi yoxdur, bu niyə oxuyur? Bunlar hamısı ağıllıdır da, bilirsən, bunlar Mədəniyyət Nazirliyinin əməkdaşlarından ağıllıdır. Bunlar musiqi təhsili olan insanlardan ağıllıdır. Bunlar özlərini ağıllı hesab edirlər də, başa düşürsən. Bunlar sənətdə öz sözünü demiş, belə deyək də, yəni, məktəbi olmuş insanlardan, mən bilim, bunlar Aygün Kazımovadan, Allah gəngəni rəhmət eləsin, İlhamə xanımdan, bunlar daha çox musiqini dərk edirlər də, yəni. Günün sənətinə kimləri sustura bilərəm? Mən sənətindən bir çoxlarını sustura bilərəm, sadəcə yoxa məhlət. Yəni, hala o, hangi müğənnilər var da, bəlkə də oturub hesablasam, bəlkə üzərlərinə milyondan çox pullar qoyublar da, yəni. O büdcənin heç olmasa, nə bilim, onda 9-u mənə olunsaydı, mən bu dəqiqə valla ucu Nios'dan bir səhnədəydim. Yəni, sadəcə olaraq, məndə biraz başqa olub da həmişə.
görev sənətin yolunda nələr qazanmışam? O çox qazandıqlarım da olub. Dostlar qazanmışam, hörmət qazanmışam, yəni doğrudan da. İndi sosial şəbəkələrdə yazılanlara baxmayın, onlar orada şir olurlar. Onlar da qınamıram, yazıqdılar da. Oturublar evdə, problemləri var. Birinin borcu var, birinin krediti var, birinin evdə ailəsi var, evdən çıxa bilmir. Biri nə bilim, bilir ki, ağızdan da pisdir, kiməsə nəsə deyil, bilir ki, olsa çıxsa boşun. Ona görə evdən bayra çıxmır. Birin əri atır, birinlə oturub neynəsin? Klaviyaturan qabağını və yaxud telefonu. Bəs o emosiyanı çıxartmalıdır da, o partlayışı bir yerdən çıxartmalıdır da. Onu eləməsi ürəyə partlayaraq insan, nə bilim, durduğu yerdə fəhç ola bilər. O da onu zəhərini bir yolla çıxardır ki, baxın sosial şəbəkədə, aha, tanınmış adamdır. Bu, mən də buna yazım ki, ilir məndən bu şeylər çıxsın. Elə təsəlli tapır, özünə yazıb. Bax, bir çox məşhur var ki, sənəti yolunda maşınları, evlərini satıb qoyublar sənətlərini. Mən onu elə, yox, mən sənətimi sevirəm, doğrudan da. Mən bu sənəti sevirəm də, əslində bilirsən də, mən neft üzrə bitirmişəm universiteti falan filan. Amma mən bu sənəti sevirəm və mən bu sənəti təsadüfən gəlməmişəm. O günləri də məhz ayın 30-u 15 illiyimi qeyd elədim, yəni profesional səhnədə. Mən toylar falan bunu demirəm. Düzdür, toy üzrə məktəbliyə, söhbət ondan getmir, hər adam toy oxuya bilməz. Amma 15 il məhz profesional səhnədə ki, 15 il bundan öncə məhz Caz Klubda mənim təqdimatım oldu. Konsert proqramı ilə, diskımın təqdimatı ilə və bir klip. Həmin o mənim təqdimatıma Akif İslamzadə gəlmişdi, ondan sonra Ədalət Şükürov gəlmiş və bir çox məşhurlar. İndi yəqin ki, danışıram, elə adamlar var ki, xatırlardı onu. Güldən səhnələr cətmişlər, güldən kreslo. Bax, mən həmin oldu. Bax, Gülüm, dedin, toy sənətdir, amma xalq əzəsənətlər dostları və qonağım olanda söylədi ki, toy sənətdir. Yəni, müğənni mütləq ki, savadlı olmalı. Təbii ki, təhsil olmalı. Mən, məsələn, mənim musiqi təhsilim var. Mən Bülbül adına orta, mən Bülbül adına məktəb bitirmişəm. 11 ilin fortepiano təhsilim var. Mən Yuri Gagarin adına o vaxtı da, Don Pioneer. Orada mən, yəni, belə deyə də, xora getmişəm. Uşaq Bənövşə xorunun salisti olmuşam. Allah gəni gəni rəhmət eləsin. Əfsər müəllim Cavanşırıq, yəni, balacaqdıq qastrolara gedirdi. Yəni, ondan sonra mən Nalə xanım Mirməmmədlidən vokal dəstəri almışam. Yəni, mənə elə gəl ki, mənim yetərincə, sadəcə olaraq konservatoriya istəmədim. Baxmayaraq ki, valideynlərim çox istəyirlər ki, mən konservatoriya daxil olum. Yəni, onların təkidinə baxmayaraq, mən konservatoriya daxil olmadım, çünki özüm istəmədim.